Tovuz döyüşləri xaricdən necə görünür? Azərbaycan-Ermənistan sərhəddinin Tovuz rayonundan keçən hissəsində baş verənlərin səbəbləri haqqında istər yerli, istərsə də xarici nəşrlərdə kifayət qədər ciddi təhlilli yazılar gedib. Gəlin görək Gəncə keçidi deyilən, Bakı-Tbilisi-Ceyhan, Cənub Qaz dəhlizi, Bakı-Subsa boru kəməri, Bakı-Tbilisi-Qars dəmir yolu kimi beynəxalq layihələrin yerləşdiyi zonaya yaxın olması ilə bilinən Tovuzda baş verən hadisələr Yaxın Şərqdə və Qərbdə necə təhlil edilir? Qərb mediasından nəzərdən keçirdiyim yazılarla tanışlıq münaqişə ilə bağlı dözümlü, neytral, balanslı, bəzən də Qərbin öz enerji təhlükəsizliyinə dair xəbərlərə həssas yanaşmasının olması qənaətini formalaşdırır. Toquşmalar başlayan kimi ilk çaqlarda rus mediyasında neytral xəbər və reportajlara üstünlük verirdisə də, təhlil və şərhlərdə açıq qələzdik hiss olunurdu. Yalnız Azərbaycanə qarşı deyil, elə Ermənistanə qarşı da. Əsas vurğu ona edilirdi ki, münaqişə Rusiyanın iştiraki olmadan həll edilə bilməz. Ermənistanın və baş nazir Nikol Paşinyanın hakimiyyətinin əsas dayağı da Rusiyadır. Bu yazılarla yanaşı Paşinyanın Rusiya əleyhinə atdığı addımlar, bu ilki qələbə paradında iştirakından imtina etməsi də sadalanırdı. Lakin sonrakı günlər dərc edilən yazılarda toqquşmalar atəşkəsdən tam imtina ediləcəyi nəticəsinə gəldikdə, Rusiyanın Ermənistanı açıq hərbi yardım göstərməsi zərurətinə də toxundu. Azərbaycanın uğur qazanacağı halda torpaqların Qafqazın xəritəsinin yenidən silah gücünə dəyişəcəyi ehtimalı olduqda deyildi. Gözləmədiyimiz ən çirkin informasiya zərbəsi isə Tassdan gəldi. Agentlik Şimali Suriya Kürtlərinə istinadən Azərbaycanın döyüşmək üçün yüksək mus müqabilində yaraqlılar gətirəcəyi haqqında xəbər yaydı. Bu əsl Tass ənənəsində informasiya müharibəsi nümunəsi idi. Türk mediyası Ermənistan tərəfinin Azərbaycanın tranzit kommunikasiyalarını nəzarətə alma cəhdlərinin Türkiyənin enerji təhlükəsizliyinə təhdid yaratdığını diqqət çəkirdi. Yeni Şəfaq nəşri yazır ki, İdlib, Liviya, Şərqi Əlaliq dənizi və Şimali İraq kimi çətin coğrafiyalarda eyni vaxta açıq mübarizə apardığı vaxt Azərbaycan-Ermənistan sərhəddindəki böhran regional proseslərdən kənar deyil. Nəşrə görə Türkiyəyə qarşı cəbhəni genişləndirmək üçün Ermənistan kimi yeni böhranlar çıxarırlar amma Türk silahlı qüvələri bir çox cəfədə mübarizə apara biləcək keyfiyyətə sahibdir. Dağlıq Qarabağ münaqişəsi başlayandan Türkiyənin bu səviyyədə açıq dəstək bəyanatları ilk dəfə idi. Bu olduqca müsbət aldı. Cənab prezidentin dost ölkələrinin diplomatik gücünü birləşdirmək istiqamətində yürütdüyü uğurlu siyasətin verdiyi çox böyük üstünlük idi. Ərəb dilli media məkanı haqqında danışarkən isə hazırda Rusiyanın Kütləvi informasiya vasitələrinin İranın özündə işıq üzü görən, eləcə də Livan, İraq, Suriya və Yəməndə Tehranın birbaşa və dolayı dəstəyi ilə nəşr olunan çoxsaylı kütləvi informasiya vasitələrinin təsirini mütləq qeyd etmək lazımdır. Eləcə də Livandakı quruluşa uyğun olaraq idarəçilikdə təmsil olunan Erməni konfensiyasına məxsus nəşrlərin ötən yazımızda qeyd etdiyimiz kimi Erməni İctimai Radiosunun Vətiqər Erməni Kitabi İnformasiya Vasitələrinin Ərəb auditoriyasına xitab edən əlavələrinin fəaliyyətini də nəzərə almaq lazımdır. Livanın bir saytı münaqişə ilə bağlı bir neçə yazı ilə çıxış edərək baş verənləri NATO-nun Azərbaycan və Orta Asiyaya doğru genişlənmə planı daxilində şərh edir və Həsən Nəsrullahın diliylə Ərdoğanı Yeni Osmanlı Xilafəti qurmaqda ittiham edir onu Adolf Hitlerlə müqayisədən də çəkinmirlər. Yekunda xüsusi qeyd edək ki, dünya boyunca Azərbaycanlıların vətənə dəstək aksiyaları çox möhtəşəm idi. 1992-ci ilin yanvarından sonra bir ilk idik deyə bilərik. O aksiyaların xarici mediada işıqlandırılması, lehimizə rəyin dəyişməsi üçün olduqca mühüm idi.